Bilirsiniz, Ermənistana sırf konstitusiya məsələsində təbii ki, təzyiqlər göstərir. Amma məsələ burasındadır ki, Ermənistan tərəfi ən yüksək səviyyədə istənilən görüşdə istəyir. Amerika Birləşmiş Ştatları rəsmiləri ilə olan görüş olsun, istəyir hər hansı bir beynəlxalq qurumun rəsmi nümayəndəsi ilə olan görüş olsun. Bu görüşlərdə indiki mərhələdə konstitusiya dəyişikliklərinə gedə bilməyəcəyinin mesajlarını verirlər və bunu öz hakimiyyətləri üçün təhlükəli olduğunu, necə deyərlər, ortaya qoyurlar. Amerika Birləşmiş Ştatları da indiki Paşinyan hakimiyyətinin qalmaqda olmasında maraqlı olduğu üçün bu məsələnin soruya saxlanılmasının tərəfdarı olaraq çıxış edir. Amma məsələ orasındadır ki, problem ondadır ki, biz indiyə qədər bu istiqamətdə, yəni bundan əvvəlki dövrlərdə də Ermənistanın bu və ya digər şəkildə imzalanmış sənədlərdən çox rahatlıqla boyun qaçırdığına şahidlik etmişik. Elə çox uzağa yetməyək, üçtərəfli bəyanatın imzalanmasından sonra orada konkret olaraq dəhlizlərin açılması, kommunikasiyaların blokadadan çıxarılması öz əksini tapsa da, bu günə qədər həmin sənədin imzalanmasından keçən illər ərzində hələ də buna nail olunmayıbsa, deməli Ermənistanın öhdəliklərini icra etməmək kimi bir xasiyyəti var. Və yaxud da başqa bir misal deyim, xatırlayırsınızsa, hələ Sarkisyan hakimiyyəti dövründə Türkiyə ilə Ermənistan arasında sərhədlərin açılması ilə bağlı bir sülh protokolları da imzalanmışdı və ratifikasiya üçün həm Türkiyə parlamentinə, həm də Ermənistan parlamenti həmin sənədə baxırdı. Nəticə etibarilə Ermənistan parlamenti həmin sənədi Konstitusiya Məhkəməsinə göndərib, məhz elə Ermənistan Konstitusiyasında ərazi iddiaları qalması məsələsi olduğu üçün həmin sənədi təsdiqləməkdən imtina elədi və danışıqlar bir tərəfə atıldı. Çünki o vaxt Türkiyə tərəfinin vacib şərtlərindən biri Ermənistanın Türkiyəyə qarşı ərazi iddialarından imtina etməsi idi ki, bu edilmədi. İndi də bu günləri bu şərtlərlə sülh sazişinin imzalanması, baxmayaraq ki, Amerika Birləşmiş Ştatları qarantor qismində çıxış edəcək, baxmayaraq ki, hər hansı bir başqa ölkə qarantor qismində çıxış edəcək, sabahları Ermənistanda hakimiyyət dəyişdiyi zamanı və revanşistlərin hakimiyyətə qayıdışı zamanı çox rahat şəkildə konstitusiyana əsas götürərək bu sənəddən, yəni imzalanacaq sülh sazişindən imtina etmək kimi bir imkanları ola bilər. O baxımdan biz indidən çox qəti şəkildə bu məsələlərin həm dəhlizin açılması, həm də Ermənistan konstitusiyasında ərazi iddialarının ortadan qaldırılması ilə bağlı məsələdə fikrimiz qətidir və bu günləri bu O'Brien'in nəzərinə də bir daha çatdırıldı. Biz bunu Xarici İşlər Nazirinin görüşündə Cənab Bayramovun birbaşa olaraq konstitusiya dəyişikliyinə gedilməli olduğu ilə bağlı O'Brien'a verdiyi məlumatda da gördük.